aparıcı Aytən Səfərova koronavirusa yoluxub. Bu barədə axşam azı açıqlama verən aparıcı hazırda evdə müalicə alır. O bildirib ki, səhəti getdikcə ağırlaşır, 3 gündür təngi nəfəsəm. Hərarətim də 37-37,5 olur. Test verdim, bugün cavab pozitiv oldu. Elə getsə, xəstəxanaya gedəcəm. 3 övladım var, onlar üçün aygüstə qalmalıyam. Çalışıram, özümü pozitivə köklüyüm. Həkim nə dərman yazsa, onları edirəm. Hiss edirəm ki, ağırlaşmağa doğru gedirəm. Maddi imkanım çərçivəsində çalışacağım, xəstəxanaya gedirəm.